Oktyabrın 22-sində Bakıda metro stansiyasına bomba qoyulmağı ilə bağlı 112 xidmətinə yalan məlumat daxil olmasından sonra indi də Nərmanov rayonunda yerləşən Metropark Ticaret və İstirahat Mərkəzində bomba həyəcanı yaşanıb. Belə ki, bomba qoyulması barədə anonim xəbəri yaxınlıqdakı taksafondan edilib. Polis, Azərqaz və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerini tam boşaldıb. Qazın verilişi kəsilib. Hadisə yerinə bomba axtaran itlər də gətirilib. Axtarışlar bir saatdan çox davam edib. Maraqlıdır. Bəs görəsən son günlər bu cür xəbərlər niyə yayılır? Bu təxribatın qığılcımı ola bilərmi? Mən nəzərim ki, bu ilk növbədə, daha doğrusu bizim müşahidələrimiz bunu göstərir. İlk növbədə ölkədə demək, gözəl siyasi proseslərlə birbaşa əlaqəli olur. Ya xarici siyasətlə, ya daxili siyasətlə. İndi bilirsiniz ki, Azərbaycanın bu dövlət qarşısında çox ciddi bir seçim durur. Ya Avropa Birliyinin əməkdaşlığı seçmək, ya Rusiyanın təsirini gözü istifadələr. Və indiki mərhələdə də bu yalancı terror demək aktlarının, yalancı bomba xəbərdarlıqlarının yayılması təsadüfi deyil. Ki, bu dövrlə məhz üst-üstə düşür. Çünki əvvəllər də biz izləmişik, həmin demək, yalancı bomba həyəcanları, terror həyəcanları məhzləri fantastik bir əsaslı ciddi prosesləri üst-üstə düşür. Anonim zəng edənin kimliyi hələlik müəyyən edilməyib. Qeyd edək ki, Cinayət Məcəlləsinin 216-cı maddəsinə, yəni terrorçuluq barədə bilə-bilə yalan məlumat verməyə görə cinayəti törədən şəxsin 5 ildən 8 ilədək azadlıqdan məhrum edilməsi gözlənilir. Rəna Nur Məhmədqızı, Babək Cəfər, Vizyon TV.